2020-ci ildə müharibədən sonra ailəmlə Ermənistanın Gorus şəhərinə təxliyə edildik. Ağdamda mülküm, evim, nar bağlarım var idi. Artunyan bizi aldadıb heç bir pul ödəmədi. Pulu ancaq öz adamlarına verdilər. Biz pulsuz qaldıq. Bunu Azərbaycanın Qarabağ bölgəsində qanunsuz yaşamış erməni miqrantlarından biri, Ermənistan vətəndaşı İravan telekanallarına müsahibəsində deyib. Kəndin başçısı, Arutunyanın adamları hamısı bizi qarət etdilər. Bizi evdən çıxarıb dedilər ki, türklər gəlir. Bütün bunları onlar ediblər və indi də Sakyanla birlikdə cəzalarını çəkirlər. 30 il Qarabağlıları aldatdılar. Kim rəhbərlik etdisə bizi soydu. Qarabağ erməniləri 30 il aldadıldı. Köçəryan Qarabağ məsələsini mən həll edəcəm dedi. Qarabağ məsələsi nədir? Bizi qarət edib, yeyib aldatdılar. Bunun Paşinyanla heç bir əlaqəsi yoxdur. Bilirsiniz, biz qarət etdik, Azərbaycan isə silahlandı. Biz düşünmürdük. 30 ildir ki, bütün heyvalı qarət edilib. Qızıl çıxarılıb. Bu qızıl hardadır? Qarabağı qaytarmaq mümkün olmayacaq. Bunu həmişə demişəm və həmişə də deyəcəm. Azərbaycan hər rayonda baza yaradıb. Aeroportlar tikibsə, Qarabağı necə qaytaracağıq? Onları necə məğlub etmək istəyirsiniz? Bu mümkün deyil, heç vaxt. Bütün dövlətlər Azərbaycanın tərəfindədir. Qarabağ klanı Qarabağı yedi. 1998-ci ildən Gorustan Qarabağa gələndə Qukasyanın dövründə quldurluq başladı. Küllü miqdarda rüşvət aldılar, o bildirib.